Əməkdar artist Elza Seyidcahan yeni fotosessiyası ilə izləyicilərin marağına səbəb olub. Hər zaman fərqli obrazlarda yaradan müğənni bu dəfə də ənənəsini sadiq qalıb. Qızıl libası geyinən və başına mirvarlar dolayan Seyidcahan böyük taxta oturub. Onun fotosuna izləyiciləri müxtəlif şərhlər yazıblar. Əksəriyyəti isə Elzaya demək istəyirsiniz ki, İlhamə Quliyevənin taxtında özüm oturmuşam. İndi İlhamə Quliyevənin taxtında Elza oturub, şou biznesdə indi İlhamə Quliyevənin yerinə Elza oturub kimi suallar ünvanlayıblar.